düşmən təxribatının nəticəsi olduğunu bildirirlər. Kəndin ərazisindən keçən Tovuz çayında belə bir hal təxminən 20 il öncə müşahidə edilib. Çayın daşması ilə bir neçə sakinin həyətyanı sahəsini su basıb. Çayın yaxınlığında fəaliyyət göstərən kafenin bir hissəsi, piyadalar üçün tikilən iki körpü uçub, su nasosları, iki artiziyan quyusu, işıq dayaqları yararsız hala düşüb. Kəndə elektrik enerjisinin verilişi dayanıb. Sakinlər bildirirlər ki, çayda suyun bu qədər artması ermənilərin növbəti təxribatıdır. Mənfur qonşularımız yüksəklikdə olan su anbarından Tovuz çaya həddindən artıq su buraxaraq belə xoşa gəlməz vəziyyət yaradıblar. Özləri qəsdən buraxırlar bunu. Əvvəllər yağış yağdı, belə buraxmadılar. İndi birdən-birə bax bunu belə buraxdılar, ziyanlıq vermək üçün. Qabağında nə varsa, bağlar, sisə, hamısını yüdə apardı, getdi. Gələn sel körpüyə ziyanlıq verib, körpümüzü dağıdıb. Bağlara ziyanlıq verib, məhlələrə ziyanlıq verib, dağıdıb. Ola bilsin, qaça bilərlər, göldən də gələ bilər bu su. Gölün qaldırı ilə, buraxı ilə də suyu ola bilər, açıb buraxa bilərlər. Çayın suyunun bulanıq və qoxlu olması ekologiyaya da zərərli hesab edilir. Kənddəki vəziyyətlə bağlı aidiyyəti qurumlara məlumat verilib. Neçə ildən yığılmış sudur ki, çirkəb suları zət hamısı çayı aşağı buraxıb gəlib, yəni onun hamısı ekologiyanı körlüyür və çayın da içərisində müxtəlif iyəmayəlik olan yeri hali də bunu hiss edilib. Bizdə analizlə götürülüb, aparılıb ki, bax belə şeylər var. Yəni bunun hamısı planlı şəkildə elənmiş şeylərdir. Kəndin içərisindən çox strateji əhəmiyyətli yoldur. Yəni onun da yuyulma təhlükəsi var, yuyulub aparılır. Onunla əlaqədar olaraq biz adət orqanlara, rayon icra hakimiyyətinə, fövqəladə hallar üzrə rayon komissiyasına müraciət olundu rayonun hər bir yerində. Yəqin ki, onunla əlaqədar olaraq tədbirlər görüləcək. Sakinlər daha öncə də müşahidə edildiyi kimi, düşmənin suyu bulanıq çayla partlamamış sursatların kənd ərazisinə axıdılması ehtimalından da narahatdılar. Vüsalə Cəmal Rahim İbrahimoğlu, Tovuz. Qədəbəyədə güclü dolu və leysan yağıb. Yağıntı nəticəsində ərazidə olan Dəyirman çayda suyun səviyyəsi